Bismillah, elhamdülillah və salatu və selamu ala Rasulillah. Bugün İmam Nəvəvi Rahiməhullahın Riyaz Salihin kitabından 4-cü fəsilə başlayırıq. Fəsil doğruluq haqqındadır. Sidik dediyimiz doğruluq haqqındadır. Allah subhanahu ta'ala buyurur. Ya eyyuhəllədinə əmənu ittəqullaha və kunu ma'as sadiqin. Ey iman gətirənlər, Allahdan qorxun və düz danışanlarla birlikdə olun və yaxud da sadiqlərlə birlikdə olun. وَالصَّادِقِينَ وَالصَّادِقَاتِ. Bu da Əhzab surəsində məşhur ayədən alıntıdır. Bilirsiniz, orada müsəlmanların 12 sifəti sadalanır və onlardan nədir? Biri də وَالصَّادِقِينَ وَالصَّادِقَاتِ. Yəni doğru danışan kişilər və doğru danışan qadınlardır. 3-cü ayə فَلَوْ صَدَقُوا اللّٰهَ لَكَانَ خَيْرًا لَهُمْ. Allaha sadiq qalsaydılar, Allaha qarşı sadiq olsaydılar, əlbəttə ki, onlar üçün daha yaxşı olardı, deyə Muhammed surəsi 21-ci surədə Allah subhanahu wa ta'ala buyurur. Daha sonra keçirik mövzu ilə bağlı hədislərə. İbn Məsud radiyallahu anhu rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir. Doğruluq adamı yaxşı işlərə yönəldir. Yaxşı işlər də cənnətə aparır. Həqiqətən adam o qədər doğru danışar ki, nəhayət Allah yanında siddiq sayılır. Yalan da adamı günah işlərə yönəldir. Günah işlər də cəhənnəmə aparır. Həqiqətən adam o qədər yalan danışar ki, nəhayət Allah yanında yalancı sayılır. Bu hədisin səhih olmasında Buxari və Müslim ittifaq etmişdir. Və bu hədis bizə, qardaşlar, onu göstərir ki, Allah subhanahu wa ta'ala işləri tədricən təqdir etmişdir. Və bir insan doğru olursa, bu doğruluq onu yaxşı işlərə yönləndirir və yaxşı işlər də onu cənnətə aparır. Lakin tam tərsinə adam yalancı olursa, yalan danışırsa, yalan işlərlə məşğul olursasa, o zaman da bu yalan onu günaha, günah da insanı cəhənnəmə yönləndirir. Ona görə bir müsəlman hər zaman şeytanın addımlarına diqqət etməlidir ki, ona tabe olmasın. Ondan sonra 55-ci hədis. Rəvayət edilir ki, Əbu Muhammed Həsən ibn Əli ibn Əbu Talib radiyallahu anhu demişdir. Mən Rasulullahın sallallahu aleyhi və səlləmin belə buyurduğunu yadda saxlamışam. Səni şübhəyə salanı tərk et, səni şübhəyə salmayana bax. Çünki doğruluq qəlbdə arxayınlıq yaradır. Yalan isə onu şübhəyə salır. Bu hədisi Tirmizi rəvayət etmişdir və səhih həsəndir, səhih hədisdir demişdir. Hədisin səhih olduğunu bildirmişdir. Bəli, burada da yenə doğruluğun əhəmiyyətini görürük ki, Allah Rasulü s.ə.v nə deyir? Səni şübhəyə salanı tərk elə, sənin üçün yəqin olan, sənin üçün rahat olan məsələyə bax. Yəni, o məsələnin üstündə sabit qal. Çünki deyir, doğruluq qəlbdə arxayınlıq yaradır. Yalan isə onu şübhəyə salır. Bəli, 56-cı hədis. Əbu Sufyan Saxr ibn Hərbdən nəql edilmişdir ki, uzun bir hədisdə Herakl ilə onun arasında olan söhbət haqqında xəbər verilir ki, Herakl Peyğəmbəri sallallahu aleyhi və səlləmi nəzərdə tutaraq, o sizə nəyi əmr edir deyə soruşmuşdu. Bilirsiniz, bu məşhur rəvayətdir, uzun rəvayətdir. Burada Məkkəli, Qureyşli delegasiya gedirlər Bizans hökmdarı Heraklın yanına və bu baş verir təxminən Uhud döyüşündən sonra. Və həmin ərəfədə bilirsiniz, Əbu Sufyan sonradan özü nəql edir ki, orada Allah Rasulü Aleyhisselatü Vesselam haqqında Herakl onlardan soruşur. Çünki bilirsiniz, Uhud döyüşü ilə Xəndək döyüşü arasında Allah Rasulü Aleyhisselam bir neçə səfərlər təşkil edir. İstər Məkkə tərəfə, istər Hicaz tərəfə və hətta Bizans sərhədlərini təhdid edəcək Qatafan və yaxud da o ətrafdakı qəbilələr tərəfinə belə, yəni Hicaz bölgəsinə Peyğəmbər s.ə.v səfərlər yeridir 1000 nəfər əskərlə və oradakı qövmlərin bəzilərindən müqavilələr bağlayır. Təbii ki, bu da şübhəsiz ki, artıq Peyğəmbər s.ə.v dəvətinin bu ərazilərə, Bizansa çatmasını gərəkdirirdi və ona görə də Əbu Sufyan ora ticari bir səfər etdiyi zaman onları Herakl huzuruna çağırtdırır və bunu Əbu Sufyan nəql edir ki, deyir, o bizdən Peyğəmbər s.ə.v nəzərdə tutaraq dedi, o sizə nəyi əmr edir deyə soruşmuş. Əbu Sufyan da ona belə cavab vermişdir. O bizə tək Allaha ibadət edin, ona heç nəyi şərik qoşmayın.
atalarınızın söylədiklərini tərk edin deyir və bizə namaz qılmağı, doğruluğu, iffətli olmağı və qohumluq əlaqələrini möhkəmləndirməyi əmr edir. Bu hədisin səhih olmasına Buxari və Müslim ittifaq etmişdir. Diqqət etsəz, burada xüsusilə vurğulanır ki, Allah Resulü sallallahu onlara doğruluğu əmr edir. Bəli. Növbəti hədis. 57-ci hədis. Bədir döyüşünün iştirakçısı və Əbu Sabit, yaxud Əbu Səid, yaxud da Əbdülvəlid künyəsi ilə tanınan Səhl ibn Hüneyf radiyallahu anh rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir. Kim Allahdan səmimi qəlblə şəhid olmağı diləsə, yatağında ölmüş olsa belə, Allah onu şəhidlər dərəcəsinə çatdırar. Bu hədisi Müslim rəvayət etmişdir. Həqiqətən də insan, Allah subhanahu wa ta'ala ilə insanın qəlbi arasında heç bir pərdə, heç bir əngəl yoxdur. Və Allah subhanahu wa ta'ala insana şax damarından da yaxındır. Allah ta'ala onun qəlbində gizli olanı, özünün də bilib bilmədiyi hər bir şeyi Allah subhanahu wa ta'ala bilir. Bu Allah üçün aşkardır. Və ona görə də Peyğəmbər sallallahu aleyhi və səlləm bizə bildirir ki, əgər kimsə səmimi qəlbində sidqlə şəhid olmağı diləsə, yəni sidqlə Allahdan şəhid olmağı istəsə, yatağında ölmüş olsa belə Allah onu şəhidlər dərəcəsinə çatdırar. Bəli, bu da bizə sidqin nə qədər önəmli olduğunu göstərir. 58-ci hədis Əbu Hüreyrə radiyallahu anh rəvayət edir ki, Rasulullah sallallahu aleyhi və səlləm demişdir. Peyğəmbərlərdən onlara Allahın salavatı və salamı olsun. Biri döyüşə çıxarkən öz qövmünə qadınla evlənib onunla cərdəyə girmək istəyən, lakin hələ bunu etməyən kimsələr, ev tikib, lakin tavanını vurmayan kimsələr, boğaz qoyun və ya dəvə alıb onların balalamasını gözləyən kimsələr mənim ardınca gəlməsinlər dedi. Sonra da döyüşə yollandı. Nəhayət əsr namazının vaxtında və ya buna yaxın bir vaxtda düşmən məmləkətinə yaxınlaşdı. Günəşə üst tutub, sən də Allahın əmrinə tabesən, mən də dedi. Sonra da Allahım günəşin batmasını bizim üçün dayandır deyə dua etdi. Allah öz Peyğəmbərinə zəfər bəxş edənədək günəş olduğu yerdə dayandı. Sonra o qənimətləri bir yerə topladı. Bu vaxt göydən qənimətləri yandırmaq üçün od gəldi. Lakin qənimətləri yandırmadı. Bunu görən Peyğəmbər aranızda əmanətə xəyanət edənlər var. Qoy hər qəbilədən bir nəfər mənə beyət etsin dedi. Beyət əsnasında bir kişinin əli Peyğəmbərin əlinə yapışdı. O dedi, xəyanətkar sizin içinizdədir. Yəni həmin qəbilənin. Qoy həm qəbilələrin mənə beyət etsinlər. Yəni sizin qəbilənin insanları da gəlib bir-bir mənə beyət etsinlər. Bu dəfə onlardan 2 və ya 3 nəfərin əli Peyğəmbərin əlinə yapışdı. O, qənimətdən oğurlanan mallar sizdədir dedi. İşin üstü açıldıqdan sonra onlar gedib qızıldan inək başına oxşar bir baş gətirdilər. Peyğəmbər bu başı qənimətlərin arasına qoyan kimi od gəlib o qənimətləri yandırdı. Belə ki, bizdən əvvəl heç bir ümmətə qənimət götürmək halal buyurulmamışdır. Uca Allah bizim zəif və aciz olduğumuzu görüb qəniməti bizə halal buyurdu. Bu hədisin də səhih olmasında Buxari və Müslim ittifaq etmişdir. Bəli, buradan da görünür ki, Allah subhanahu wa ta'alanın digər peyğəmbərlərində qəniməti halal etməsə də bizim ümmətə qəniməti halal etmişdir. Lakin burada da diqqət nəyə çəkilir? Yenə də diqqət doğruluğa, sidqə çəkilir ki, burada insanların içərisində xəyanətkarların olması nədir? O qövmə Allah subhanahu wa ta'alanın yazdığı bir yazının gecikməsinə və yaxud da onlara Allah subhanahu wa ta'alanın göstərdiyi bəzi ayətlərinin, işarələrinin gecikməsinə səbəb ola bilər ki, ta ki onlardan o qənimətlər alındıqdan sonra Allah Taala'nın göndərmiş olduğu od neynədi? O qənimətlərin hamısını aradan götürdü. Yəni vəzifələrini tamamilə yerinə yetirdilər. Bəli, bilirsiniz, Allah Resulü səlləm bir neçə şeydə bizim ümmətin ayrıcalıqlı olduğunu bildiribdir ki, bu da nədir? Bunlardan biri də qənimətlər mövzusudur ki, Allah Subhanahu taala bizim ümmətə, əvvəl ümmətlərə halal etmədiyi qəniməti bizim ümmətimizə halal etmişdir. 59-cu hədis Əbu Xalid Həkim ibn Hizam radiyallahu anh rəvayət edir ki, Rasulullah sallallahu aleyhi və səlləm demişdir, satıcı və alıcı bir-birindən ayrılmadıqca ixtiyar sahibidirlər. Əgər doğru danışar və malın qüsurunu bəyan edərlərsə, alış-verişləri bərəkətli olar. Yox, əgər malın qüsurunu gizlədər və yalan danışarlarsa, alış-verişlərinin bərəkəti gedər. Bu hədisin də səhih olmasında Buxari və Müslim ittifaq etmişdir. Və bu hədislə də Allah Resulü Aleyhisselatü Vesselam bizə gündəlik həyatımızda, tətbiqatımızda belə
nəyə diqqət etməyimizi, sidqə, doğruluğa diqqət etməyimizi, doğru danışmağa diqqət etməyimizi Allah Rəsulü səlləm bizə əmr edir və hətta bizim üçün ən önəmli məsələni, bərəkət məsələsini ki, biz əksər vaxtlar başımız dünya malına o qədər qarışır, dünya işlərinə o qədər qarışır, unuduruq ki, bir malın və yaxud da hər hansısa bir şeyin dəyəri onun əslində bərəkəti ilə ölçülür və bir malda, bir alış-verişdə, bir yaşantıda, bir yatmaqda, bir durmaqda, bir işləməkdə əgər bərəkət yoxdursa, onun həqiqətən dəyəri yoxdur. Və Allah Resulü Aleyhisselatü Vesselam da birbaşa bərəkətin doğruluqla, sidqlə əlaqəli olduğunu bildirir ki, ən bəsit gündəlik prosedurda, alış-verişdə əgər doğru olsan, Allah Taala onu sənin üçün bərəkətli edər. Qazancın az da olsa, çox da olsa. Lakin yalanla iş görsən, az da olsa, çox da olsa, Allah Subhanahu va Taala nə edər? Bərəkəti onun üzərindən qaldırmış olar. Və biz də müsəlmanlar olaraq hər zaman çalışmalıyıq ki, sidq məsələsinə özümüzdə diqqət edək. İstər valideynlərimizlə, istər qardaşlarımızla olan münasibətlərimizdə, istər ailəmiz içərisində olan münasibətlərimizdə bir müsəlmanın ən xüsusi diqqət etməli olduğu məsələlərdən biri doğruluqdur. İstər Allah Subhanahu taalaya qarşı doğruluq, istər ailəsinə qarşı doğruluq, istər valideynlərinə qarşı doğruluq, istər övladına qarşı doğruluq və yaxud da istərsə də öz-özündə, yəni qəlbində, əməllərində, Allah Taalaya qarşı etdiyi əməllərdə bunları sidq ürəkdən, ixlasla etməsi olsun. Bunların hamısı müsəlman üçün, mömin üçün qaçınılmazdır. Və bu oxuduğumuz hədislərdə bir çoxunda Allah Resulü səlləm bizə bunların əslində hamısını bir-bir xəbər verdi. Necə ki, dedi ki, yatağında belə ölsə, əgər sidq qəlbdən şəhidlik istəyibsə, Allah onu şəhidlərdən yazar. Yəni, bir insan Rəbbi ilə sadiqdirsə, Rəbbi ilə sidqlə rəftar edirsə, Allah Subhanahu va Taala hökmən ona istədiyini verəcəkdir. Və bir insan gündəlik rəftarında, gündəlik alış-verişində, gündəlik məişət həyatında sidqlə rəftar edərsə, Allah Subhanahu va Taala ona nə edəcək? Ona bərəkət verəcəkdir. Bəli, burada inşallah dayandıraq. Allah Subhanahu taala nəsib edərsə, gələn dəfə 5-ci fəslimizi də Allahın izni ilə oxuyarıq. Allah Subhanahu taala bizi eşidib faydalananlardan eləsin. Allah Subhanahu taala günahlarımızı bağışlasın. Allah Subhanahu va Taala bu əməl vasitəsilə Allahdan diləyirik ki, Allah Subhanahu va Taala yer üzündə müstazaf olan, zülmə məruz qalan bütün müsəlmanları öz yardımı ilə dəstəkləsin və onun dini üçün çalışan, vuruşan hər kəsə Allah Subhanahu va Taala öz bərəkətini endirsin. Subhanakallahumma bihamdik, əşhədu en la ilahe illa ente, estağfiruka və etûbu ileyk.